nəmə yazmışam. Açıb oxuyub icra edərsən, dostum sənə nəmə yazmışam. Açıb oxuyub icra edərsən, dustaq olan dostuma xatir, anam gibi yanına gedərsən. Deyərsən ki, üzülməsinlər, deyərsən ki, ağlamasınlar. Bəlkə də dünyamı dəyişdir, mənə çox ümid bağlamasınlar. Deyərsən ki, üzülməsinlər, deyərsən ki, ağlamasınlar. Sizdən uzağa düşmüşəm, xəstələnib yatağa düşmüşəm. Mən bu çətin dünyada çətin sınağa düşmüşəm, qaranlıq bir otağa düşmüşəm. Gör necə illərdir ki, sizdən uzağa düşmüşəm, xəstələnib yatağa düşmüşəm. Mən bu çətin dünyada çətin sınağa düşmüşəm, qaranlıq bir otağa düşmüşəm. Sınağa düşmüşəm, qaranlıq bir otağa düşmüşəm.